Hamiləlik vaxtı diş əti problemlərinin ortaya çıxması tam normal haldır. Buna görə ki, həmin vaxt orqanizmdə hormonal dəyişikliklər baş verir. Bu da birbaşa diş ətinə təsir göstərir. Dişlərdə kalsiyin azalması müşahidə olunur. Diş taclarının tez-tez qırılması və dişin minə qatına tez-tez ləkələrin düşməsi ilə müşahidə olunan bir haldır. Hamiləlik vaxtı müalicə əslində stomatoloq müdaxilə eləməsi düzgün deyil. Hamiləliyi bitirdikdən sonra, ondan sonra mütləq şəkildə dişlərə baxılmalıdır.